Noyabrın 9-da 3 ölkə, Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bəyanatın şərtlərinə əsasən münaqişə zonasında Rusiya Federasiyasının sülh məramlıları yerləşdirilib. Məsələ təkcə bununla bitmir, həllini gözləyən bir çox məsələlər də var. Ən başlıcası isə razılaşmanın şərtlərinə sona dək əməl edilməsidir. Razılaşmanın əldə olunmasında əsas təşəbbüskar ölkə Rusiya bunun üçün zəmanət istəyir. Məhz bu məqsədlə Rusiyanın qurumlararası nümayəndə heyəti bölgəyə səfər edib. Nəzərə almaq lazımdır ki, xüsusilə Ermənistan tərəfində bəyanatdan imtina ilə bağlı mövqelər nümayiş etdirilməkdədir. Paşinyanın mövqeyində də qeyri-sabitlik hökm sürməkdədir. Bu aydın müşahidə olunur. Bir tərəfdən münaqişənin tənzimlənməsi üçün birgə bəyanata imza atır. Digər tərəfdən noyabr ayının 19-da Fransa prezidenti Macronla telefon danışığı zamanı qondarma rejimin tanınmasının zəruriliyini vurğulur. Təbii ki, belə addımlar və Ermənistanda müxtəlif qüvvələrin sərgiləmiş olduğu mövqelər Rusiyada narahatçılıq yaradır. Bu baxımdan Rusiya razılaşmanın şərtlərinə əməl olunacağı ilə bağlı bir zəmanətə malik olmaq istəyir. Nəzər almaq lazımdır ki, Azərbaycanla bağlı Rusiyanın heç bir narahatlığı yoxdur. Rusiya tərəfinin mövqeyindən də bu aydın görünür. Azərbaycan razılaşmanın şərtlərinə dəqiqliklə əməl edir. Çünki Azərbaycan regionda sülhün təhlükəsizliyinin təmin olunmasında maraqlıdır. 30 ilə yaxın bir müddətdə işğal altında olan torpaqlarımızı rəşadətli ordumuz Ali Baş Komandanın rəhbərliyi altında geri qaytardı. Ərazi bütövlüyümüz bərpa olundu. Azərbaycan maraqlarını tam təmin etdi. Bu baxımdan Azərbaycan əldə olunmuş razılaşmanın şərtlərinə dəqiqliklə əməl olunmasında maraqlıdır. Regionda sülhün və təhlükəsizliyin təmin olunması istiqamətində Rusiya və Türkiyə arasındakı əməkdaşlığın hazırki xarakteri də çox təsirli rol oynayıb. Son illər Rusiya ilə Türkiyə münasibətlərində kifayət qədər yaxınlaşma, hər iki ölkənin strateji maraqlarında müşahidə olunan ciddi uzlaşma bölgəyə də sirayət edib. Bununla yanaşı Azərbaycan tərəfinin həm Rusiya, həm də Türkiyə ilə strateji xarakter daşıyan münasibətləri bu istiqamətdə tərəfdaşlığın inkişafı üçün hər üç ölkənin ortaya siyasi iradə qoyması ilə nəticələnir. Ümumiyyətlə, real mənzərə ondan ibarətdir ki, münaqişənin tənzimlənməsi prosesində Azərbaycan, Türkiyə, Rusiya əməkdaşlığının yeni bir səhifəsinin açıldığını da qeyd etmək lazımdır. Bu səhifə hər şeydən öncə özündə regionda sülhün və təhlükəsizliyin təmin edilməsini xarakterizə edir. İkinci tərəf isə ondan ibarətdir ki, bundan sonra müxtəlif istiqamətlərdə əməkdaşlıq üçün daha münbit şəraitin yarandığı görünməkdədir. Bu baxımdan vurğulamaq istəyirəm ki, regionda davamlı sülhün təmin olunması üçün Azərbaycan, Türkiyə, Rusiya əməkdaşlığı kifayət qədər təsirli bir platforma rolunda çıxış etməkdədir. Qeyd edək ki, Prezident İlham Əliyev Azərbaycana səfər edən Rusiyanın qurumlararası nümayəndə heyətini qəbul edib. Nümayəndə heyətinə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, Rusiya Baş Nazirinin müavinləri Aleksandr Novak və Aleksey Averçuk, Səhiyyə Naziri Mixail Murashko, Rusiyanın istihlakçı hüquqlarının müdafiəsi və insan rifahına nəzarət üzrə Federal Xidmətinin rəhbəri Anna Popova, Rusiya Dəmir Yolları Açıq Səhmdar Cəmiyyətinin baş direktoru və idarə heyətinin sədri Oleq Belaziyarov daxil idi.